Salam əzizləyicilər. Ədəbiyyatdan 20 sınaqdan, sınaq 2-dən 3-cü sualına baxaq. Salur Qazan evini yağmalandığı boya əsasən cədvələ yanlış fikirlər, yanlış. Qazan xan bəylərin məzəmətindən çəkinir, Qaraca çoban ağaca bağlayıb özü ilə getməsinə mane olmaq düzdür. Deyir ki, qalan Oğuz bəylər deməsin ki, əgər çoban olmasaydı qələbə çala bilməzdi. 2. Qazan xan bəylərin uğrunu pozmaq istəmir. Yurdundan xəbər bilməyə tək gedir. Bəli, qardaş Qaragünə deyir ki, 3 günlük yol mən bir günə gedəcəm. Siz Oğuzdan qalmayın. Əgər gedirsəm gələrsə arxamca. Qaraca Çoban düşmənin hücumundan xəbər tutur, ehtiyat tədbiri. Hücumundan xəbər tutmur, sadəcə yuxu görür. Burla xatun tanınmasını istəmir. Oğlu ətini yeməyə məcbur olur, yəni yemir. Burada yəni yemir də, nəticə olaraq Uruz danışdı, dedi yemə əmətindən. Onlar bir yeyəndə sən iki, amma nəticədə yemir. Şöklü Məlik 4-də çıxdı. Şöklü Məlik Qazan xanın heyfi almaq niyyətindən onun həyat yoldaşına şərab paylatmaq. Bəli, bu Şöklü Məliyə aiddir. Şərab paylatmaq istəməsə, isə Dərbətdə qoyunlar isə Şöklü Məliyin kafirinə aiddir. Yəni onun bir ordusundakı əsgərə. Qazan bəylərlə gizlinlə xəbər göndərir. Qalan Oğuz bəylər yardıma gəlir. Səhvdir. O gizlin də xəbərcə göndərmir. Cavab 1, 2, 5 düzgünlərdir. 3, 4, 6 yanlışlar. Birdən yanlış soru variantı. Belə videoların davamı üçün videoya like atmağı və kanala abunə olmağı yaddan çıxartmayın. Sağ olun.